Polis əməkdaşları tərəfindən narkotik maddələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində intensiv mübarizə tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən son 45 gündə Bakı və Respublikanın digər bölgələrində keçirilən silsilə əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən 3 mütəşəkkil dəstə, o cümlədən bu maddələrin satışı ilə məşğul olan 49 nəfər saxlanıb. Əməliyyatlar zamanı qanunsuz dövriyyədən qara bazarda dəyəri 4 milyon manat olan ümumi 132 kilogram, o cümlədən 42 kilogram heroin, 68 kilogram, tərkibi psixotrof maddələrlə zənginləşdirilən marihuana, 22 kilogram metamfetamin, triyak, 700 ədəd psixotrof tərkibli metadol, tramadol həbləri, 1 ədəd odlu silah, elektron tərəzilər və narkotiklərin onlayn satışı zamanı istifadə edilən bank kartları çıxarılıb. Bu sahədə baş idarə əməkdaşlarının həyata keçirdikləri sonuncu əməliyyatlar zamanı mütəşəkkil dəstənin üzvləri Elmir Alılı, Fərman Sultanlı və Xalid Bağırov saxlanılıblar. Onlardan 48 kilogram tərkibi psixotrof maddələrlə zənginləşdirilən marihuana, heroin və metamfetamin aşkar edilib. Bu şəxslər İrandan qanunsuz yollarla göndərilən narkotiklərin Azərbaycandakı əsas tədarükçülərindən olublar. Qeyd edilən dövrdə baş idarənin əməkdaşları paytaxt eləcə də cənub və qərb bölgələrində də əlavə əməliyyatlar keçirib. Masallı rayonunda baş tutan tədbirlərdən biri zamanı narkotik maddələrin ölkəyə gətirilməsini təşkil edən əsas şəxslərdən biri Cəlləbat rayon sakini Sudev Xəlilov saxlanılıb. Onun üzərindən avtomobilindən və yaşadığı ünvandan 36 kiloqramdan artıq heroin və marihuana aşkar edilib. Faktlarla bağlı cinayət işləri başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin daxil olduqları narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində tədbirlər davam etdirilir.